Pensiya yaşı həmişə müzakirələrə səbəb olan bir mövzudur. Ən çox müzakirə edilən məqam da ondan ibarətdir ki, pensiya yaşı azaldılmasa belə şəxs pensiya yaşına çatmadan dünyasını dəyişirsə, bu kapital onların ailələrinə yönləndirilə bilərmi? Mövzunu indi müzakirə edəcəyik. İqtisadçı Eyyub Kərimli ilə aparacağıq biz bu müzakirəni. Salamlayırıq Eyyub bəy sizi. Vaxtınız xeyir. Axşamınız xeyir. Eyyub bəy, pensiya yaşının nə üçün azaldılmaması ilə bağlı biz sujetdə sizin həmkarlarınızın, ekspertlərin rəylərini tamaşaçılarımıza təqdim elədik və optimal yol kimi əmək müqavilələrinin leqallaşdırılması göstərilir ki, nəticədə fonda yığımlar artsın və beləliklə də büdcədən ayrılan pensiya xərcləri azaldılsın. Siz necə fikirləşirsiniz? Burada hansısa başqa alternativləri nəzərdən keçirmək olarmı? Düşünürəm ki, tək əmək müqavilələri leqallaşdırılmasından başqa, həmçinin insanlar üçün şərait yaratmaq, ödədiyi vəsaiti maarifləndirmək yolu ilə və sistemi elə qurmaq lazım ki, hər bir kəs pensiya fonduna ödədiyi vəsaiti görə bilsin və onda həvəs yaransın ki, onun hesabına nə qədər vəsait yerləşdirilibdir və o öz vəsaiti əyni şəkildə görə bilsin. Bu stimullaşdırılmacı adımlardan biri olar düşünürəm ki, yəni necə ki, beynəlxalq təcrübədə bu həyata keçirilir. İkinci məsələ alternativ pensiya fondları yaradılmalıdır. Bayaq siz orada bir məsələyə toxundunuz ki, insanlar bəzən pensiya hüququ yaranmadan rəhmətə gedir və onun ailəsinə çata bilərmi bu pul, bu vəsait. Yəni, dünya praktikasında bu cür yanaşma yoxdur. Yəni, dövlət bunu belə əsaslandırır ki, kimsə pensiya hüququ yaranmadan rəhmətə gedirsə, digər tərəfdən isə, məsələn, nəzərdə tutulan həddən çox yaşayan insanlarla kompensasiya edir ki, onlara da biz, yəni dövlət olaraq əlavə pensiya ödənişi edir. Bunun çıxış yolu biz, belə deyək də, beynəlxalq təcrübədə necə görürük? Alternativ özəl fondların yaradılması və hər insanın, belə deyək, həyat sığortası kimi bir anlayış var. Həmin həyat sığortasında həyata keçirilən ödənişlərdə siz dediyiniz məsələ öz əksini tapır. Orada insan əgər vaxtından əvvəl pensiya hüququ yaranmadan, məsələn, rəhmətə gedirsə, dünyasını dəyişirsə, onun o vəsaiti onun varislərinə çatır və o varislər ondan rahat istifadə edir. Bu həmçinin dövlətdən asılılığı yaradır, azaldır. Digər tərəfdən dövlətin də pensiyaçılar qarşısında öhdəliklərini paylaşdırır. Onun üçün hesab edirəm ki, bizdə alternativ olaraq özəl pensiya fondları yaradılmalıdır. Əlbəttə ki, mütləq dövlətin nəzarəti altında və əhalinin, yəni pensiyaya hazırlaşan əhalinin seçim imkanları daha çox olmalıdır. Biraz əvvəl də bir neçə nüansı qeyd etdiniz. Müxtəlif ölkələrdə pensiya yaşının azaldılmaması üçün və yaxud da pensiyaların artırılmaması üçün və bu artırılmanın kontrproduktiv olduğunu bilə-bilə müxtəlif argumentlər gətirilir təbii ki. Amma dünya təcrübəsində bir nüans da var ki, siz də təbii ki, bu barədə məlumatlısınız. Özəl pensiya fondlarından istifadə məsələsi, yəni vətəndaşın müəyyən bir yaşa çatmadan, misal üçün 5 ildən sonra, 10 ildən sonra həmin o sığorta ödənişi nə etdiyi halda vəsaiti götürmək imkanının olması. Azərbaycanda belə bir sistemin ümumiyyətlə həm hüquqi baxımdan, həm də real vəziyyətdə qurulması nə qədər mümkündür? Qeyd etdiyim kimi, bu məsələlər əlbəttə ki, həm hüquqi bazası təkmilləşdirilməlidir. Yəni, qanunvericilikdə nəzərdə tutulsa da, bizdə həmin fondların hazırda fəaliyyəti yoxdur. Amma digər tərəfdən bizdə bəzi sığorta şirkətləri var ki, hazırda həyat sığortası layihələri həyata keçirdirlər və bu da öz növbəsində bayaq o qeyd elədiyim kimi insanların öz pensiya vəsaitlərini digər istiqamətə yönətmək imkanları verir. Əlbəttə, bu çox yeni bir sistemdir və bu təkmilləşdirməyə daha çox ehtiyacı var və burada tək həm hüquqi normativ baza, həm insanların maliyyə savadlılığının artırılmasını tələb edir. Amma ilkin adımlar bu sahədə artıq artırılır. Bir məsələ də maraqlıdır bizim üçün. İndi müxtəlif ölkələrdə, düzdür, əksər ölkələr üçün, xüsusən də Avropadan, bu təməli Avropadan qaynaqlanan bir çox ölkələr üçün statistika, ölüm statistikasının və ölüm yaş həddinin statistikasının hansı formada hesablanması bəllidir. Və bəzi ölkələr var ki, onlarda fərqli cürə hesablanır. Azərbaycanda burada əsas meyarlar nələr götürülür və necə fikirləşirsiniz? İndiki həm kişilər üçün, həm qadınlar üçün ayrı-ayrılıqda təxmini olan ölüm yaşı normadan yuxarıda, aşağıda, yoxsa elə həmin normal olandı?
Hesab edirəm ki, bizdə bu indi son bilirsiniz, həmçinin bizdə bu bütün dünyada olan bu problem, pandemiya problemi ilə əlaqədar həmçinin bizdə ümumi yaş, uzun ömürlük yaş həddi də azaldığı üçün hesab edirəm ki, pensiya yaşının azaldılmasına getmək olar. Əlbəttə ki, bu hesablamalar tələb edir, bu xüsusi yanaşmalar tələb edir və burada əlbəttə ki, xüsusi proqramlar işlənilməlidir. Amma pensiya yaşının düz bütün dünyada hazırda bizdəki olan standartlar bütün dünyada demək olar ki, qəbul edilən standartları. Amma onu da nəzərə almaq lazımdır. Bizim ahalinin belə deyək, gənc olan hissəsi daha çoxdur və burada arxada belə deyək, işləyib o öndəki yaşlı nəsli pensiyasını təmin edən nəsil daha çox olduğundan bizdə əsas məsələ o yaş həddinin azalmasını bir daha belə deyək, nəzərdən keçirmək olar. Eyyub müəllim, bir məsələ də maraqlıdır. Son olaraq sizdən onu soruşmaq istərdim ki, bu pensiyaların ümumiyyətlə artımında həm sığortalı hissəsinin, həm də sığortalanmayan hissəsinin artımında təbii ki, əksər iqtisadçılar bu barədə məlumatlıdır ki, həm vətəndaşın gəlirli səviyyəsi, həm vətəndaşın gəlirlərinin artması məsələsi burada vacibdir ki, faiz nisbətdə artsın, həm də ölkədə ümumdaxili məhsul göre digər məsələlər, yəni iqtisadi artım məsələsi, iqtisadiyyat təkərinin sürətlənməsi məsələsində burada son dərəcə vacib nüanslar var. Bu prosesi yəni reallaşdırmaq üçün iqtisadiyyatın da güclənməsi, genişləndirilməsi vacibdir. Necə fikirləşirsiniz? Bu dolayısıyla ilə bir-birinə təsir edən məsələlərdə hansı addımlar atmaq indiki vəziyyətdə bütün bu reallıqları nəzərə alaraq daha məqsədə uyğun olardı? Bilirsiniz, daha əvvəl də siz də və həmkarlarım da qeyd elədiyi kimi, bizdə böyük problemlərdən biri də belə deyək, gizli məşğulluqdur. Belə ki, müəyyən sektorlarda çalışan insanlar əmək müqavilələri qeydiyyətə alınmı, onların sosial ödənişləri həyata keçirilmi? Yəni, problemlərdən böyüyü də budur. Əlbəttə ki, ilk növbədə mən hesab edirəm ki, tam bu məsələ ortadan qaldırılmalıdır. Yəni, əmək müqavilələri leqallaşdırılmalıdır. Bu həm qısa müddətli iş yerlərinə, həm daimi iş yerlərinə olan münasibətdə ilk növbədə bu məsələ tam tənzimlənməlidir. Və növbəti məsələdən biri də əlbəttə ki, əmək haqqlarının indeksasiya edilməlidir. Bilirsiniz, hazırda ölkədə inflyasiyanın həddi də artmışdır və qiymət artımı gedir və bu hesab edirəm ki, həm insanlarımızın belə deyək, gəlirlərinə mənfi təsir göstərir. Həmçinin mütləq hesab edirəm ki, əmək haqqılar insanların gəlirləri artırılmalıdır və müvafiq olaraq əlbəttə ki, əmək haqqılar indeksasiya ediləndə sosial ödənişlər də bu təsirini göstərir. Üçüncü məsələ ümumiyyətlə mən qeyd etmək istəyirəm ki, bizdə pensiya həddi aşağıdır. Yəni insanın işlədiyi dövrdə aldığı məvacibə nisbətən bizdə pensiya bəzən heç onun 50%-nə çatmır. Məsələn, dövlət qulluğu sistemində işləyən insanlar pensiya çıxdığı dövrdə, məsələn, təqaüd aldığı dövrdə məvacibin 80% qədər belə deyək də, hazırda aldığı məvacibin 80% qədər pensiya alır, təqaüd alır. Amma digər sektorlarda bu əlbəttə ki, belə deyil, bu aşağıdır bu məbləğ. Və isə beləm ki, bunu da hardasa tənzimləməlidir və insan işlədiyi zaman ortalama aldığı əmək haqqına bərabər əmək haqqı pensiya təqaüdü almağı daha məqsədə uyğun olardı. Bəli, Eyyub müəllim, həm də digər tərəfdən bu özəl sektorda da tətbiq olunan pensiya faizlərinin belə deyək, ümumi maaş müqayisədə yüksək olması həmin adamın sizin biraz əvvəl barəsində gözəl qeyd etdiyiniz məsələyə, yəni şəffaflığa doğru çəkilməyə bir təşviqi də bir tərəfdən ola bilər. Biz isə təşəkkür edirik, Eyyub müəllim, bu maraqlı fikirlərinizə görə.